Naxçıvan Muxtar Respublikası Səhiyyə Nazirliyinin təşkilatçılığı və Bakı Sağlamlıq Mərkəzinin nümayəndələrinin iştiraki ilə Naxçıvan Muxtar Respublikası Xəstəxanasında tibbin aktual problemləri mövzusunda konfrans keçirilib. Naxçıvan Muxtar Respublikasında fəaliyyət göstərən dövlət səhiyyə müəssisələrinin həkimləri və Naxçıvan Dövlət Universiteti Tibb fakültəsi tələbələrinin iştirak etdiyi konfransda Bakı Sağlamlıq Mərkəzinin Reumatologiya şöbəsinin müdiri Nərgiz Hüseynova "Kimlər revmatoloqa müraciət etməlidir" mövzusunda çıxış edib. Bildirib ki, revmatik xəstəliklər toxumaya bağlına bilən autoantitellər və immunkomplekslərin vasitəsilə hüceyrə, toxuma, orqanların zədələnməsinə səbəb olan autoimmun xəstəlikləridir. Günümüzdə qutallıq kəsb edən bu Səliklər həkim mütəxəssislərin və əhalinin tam informasiyasının olmaması səbəbindən maariflənmə ehtiyacı yaradır. Belə xəstələrə vaxtında diaqnoz qoyulmalı və müalicə prosesi düzgün aparılmalıdır. Bakı Sağlamlıq Mərkəzinin tibb heyətinin üzvlərindən kardioloq, aritmoloq professor doktor Fəridəliyev, aritmiya və insult, ortoped, travmatoloq Sənan Aşirov, oynaq xəstəlikləri və müasir müalicəsi, terapevt Zakir Quliyev, anemiyalı xəstənin idarə olunması, tibb üzrə fəlsəbə doktoru Toğrul Ömərov Uşaq cərrahiyyəsinə müasir yanaşma. Mərkəzin lor şöbəsinin müdürü, estetik lor cərrahı Rafiq Dəmirçalov qulaq, burun və boğaz xəstəliklərinin cərrahi müalicəsində endoskopik cərrahiyyənin üstünlükləri mövzularında çıxış edib, iştirakçıların maraqlandıran suallarını cavablandırıblar. Konfransın sonunda Bakı Sağlamlıq Mərkəzinin həkim heyətinə Naxçıvan Muxtar Respublikası Səhiyyə Nazirliyinin təşəkkürnamələri təqdim olunub. Xosrov İbrahimov, Xan Rüstəmzadə, Əmin Babayev, xəbərlər.